Güvəndəsən layihəsinə start verdi. Azərbaycanın ən güvənli həkimlərini, iş adamlarını və öz sözünü öz işində deyən, sübut edən bütün insanlarını elə monitoringin efirində Güvəndəsən verilişində görəcəksiniz. İnşallah görüşəcəyik. Hər vaxtınız xeyirli olsun, hörmətli monitoring tamaşaçılarım. Monitoringin efirində Güvəndəsən layihəsi mən Zümrüd Şahovan təqdimatında başladı və çox hörmətli, çox ziyalı, çox dəyərli qonağım var. Deputat, ictimai-siyasi xadim Vüqar İskəndərov. Vüqar bəy, xoş gəlmisiniz. Xoş gördük Zümrüd xanım. Necəsiz, işləriniz necədir? Yaxşı. Yaxşıdır. Tək hər zaman yaxşı olsun. Onda keçək suallarımıza. Buyurun. Son illərdə Azərbaycan cəmiyyətində müşahidə etdiyiniz ən mühüm dəyişikliklər hansıdır? Sizcə cəmiyyətimiz hazırda hansı istiqamətlərdə irəli getməlidir? Maraqlı sualdır. Son zamanlar cəmiyyətimizdə çox böyük bir dəyişikliklər müşahidə olunur. Bu nədir? Bu cəmiyyətin vəhdət formasıdır ki, adətən insanları daha çox çətin günlər birləşdirir. Biz hatırlayırsınızsa 2020-ci ildə Vətən müharibəsi dövründə və sonra xalqımız dünyanın ən qürurlu, ən mətin, ən döyüşkən bir xalqı obrazındaydı. Bu təbii olaraq bizi Ali Baş Komandanın o qətiyyəti, o vüqarlı duruşu, Ali Baş Komandan kimi həm orduya rəhbərlik etməsi, paralel artıq deyək ki, ortadan sonra isə mülkü paltarını giyinərək ikinci cəbhədə vuruşmağı, dünya mediası ilə 30-dan yuxarı dünya mediası ilə vuruşması, onlara mübarizə aparması və Azərbaycan həqiqətlərini bütün dünyaya çatdırması və onu bloklamaq istəyən bu qüvvələrə qarşı mübarizə aparması, onu yarması, xalqı öz ətrafına toplaması və qələbənin qazandırdığı bu qürur hələ də insanlarımızın ruhundadır, insanlarımızın köhnəsindədir. Siz bu elə bir böyük bir qələbədir ki, çox vaxt mən bunu söyləmişəm, insan dağın başında olanda, zirvəsində olanda o böyüklüyü, o əzəməti görə bilmir. Mütləq dağdan enib, aralanmalıdır, kənara getməlidir. Kənardan baxmalı, əzəməti görməlidir. Çünki onun başında olanda hiss eləmir. Həmin yerdədir, əzəməti görmür. Aralanmalıdır, getməlidir və kənardan baxmalıdır ki, dağın əzəmətini görsün. Biz bu qələbəni hələ də cəmiyyət olaraq tamamilə o nələri bizə bəxş edib və edəcək tamamilə anlamırıq. Yara da elədir, istisli olan deyirlər, istisli elə bilmirsən. Zamanla, bax, bu mənada bu uğur, bu qələbə, bu möhtəşəmlik hələ zaman ötdükcə daha çox öz qiymətini alacaq. Bu qələbəmiz qızıl kimidir. Zaman ötdükcə qiyməti qalxır. Enməyəcək, daha qiymətli olacaq. Və biz o qədər hələ açılmadığı bizim üçün anlamadığımız dəyərləri ortaya çıxardacaq ki biz 100 il deyirlər, elə 500 ildir ki, belə qələbə görməmişdik. Əksinə, Azərbaycan adlı məmləkət yaranandan sonra yalnız əlindəkiləri alıblar, itirib, ərazilərimizdən paylanılıb. İmperiya dövrümüzdən sonra da, hətta Şah İsmayıl Xətayidən bu tərəfə baxsaq, biz belə bir möhkəm qələbə qazanmamışdıq. Bu qələbənin memarı var və o qələbənin memarının arxasında olan, ona gücü verən, çünki gücü xalqdan alırdı bu xalq. Bu xalq bugün çox qürurludur, çox əzəmətlidir. Çünki qalibiyyət hissi insanı, ən zəif belə insanı daha güclü edir, daha özünə inanma artırır. Və bugün fərdlərlə baxanda, yox, ümumi olaraq cəmiyyətə baxanda bu kütlədə
ümumi xalqın əhval-ruhiyyəsindən başlayaraq bütün onun tərəflərinə bu qələbənin bir təsiri var. Fərdi danışdırsan, ola bilsin canının ağrısından danışa bilər. Biri kasıblıqdan danışa bilər. Biri hansısa işin alınmamasını danışa bilər. Hər bir insan da fərddir. Hamının Yəni siz deyirsiniz, qələbə cəmiyyətimizi dəyişdirdi müsbət yönə. Tamamilə. Və Sizcə hamısı mı dəyişdi? hamısı, bax deyirəm, fərdin tutsun hamısının içindən birini çıxarsan, deyəcək ki, belim ağrıyır. Bir deyəcək ki, mədə xəstəsiyəm. Cərdin Amma o danışacaq. ki, xaricdə Azərbaycan qanı axan insanlarımız var ki, nə qələbəni, nə torpağı, nə dövlət heç nəyi qəbul eləmirlər və onları niyə dəyişdirə bilmədik? Mən sizə bir şey deyim. Nə nankör insanlar, naxalət Ən insanlar. birincisi mən qanın axması ilə bağlı məsələdə şübhəm var. Çünki ona qanı yoxlamamışıq. Birincisi. Yəni bu Razıyam. o qanın necə axması və hansı qandır olması haqqında məlumatımız yoxdur. Nə belə deyə bilmərəm. Amma mən şəxsən buna başqa cür baxıram. Siz Düzdür, biz çalışmırıq onların fikirlərini dəyişdirməyə. Onlar yəni öz fikirlərində qala bilərlər. mən başqa cür baxıram buna. Bəli. Mən həmişə vicdansız insanlara da minnətdarlıqla baxıram. Hətta təşəkkür edirəm çox vaxt onlara. Çünki ağın ağ olduğunu bildirən qaradır. Ağ yalnız tək ağ olsaydı, qarasız olsaydı biz onu ağ deyə bilməzdik. Və onun ağ olduğunu bilməzdik. Qaranın da qara olduğunu ağ bizə bildirir. Belə kişi qadın məsələsi də belədir də. Yəni bizim özümüzü kişi olaraq dərk etdirən qadının varlığında özümüzü o mən hiss edirik. Qadın da əsl kişini görəndə özünü əsl xanım hiss edir. Və bu inyan, müsbət mənfi, cənnət cəhənnəm, şeytan mələk, Adəm Həvva, ağ-qara, ora sözünü nə qiymətləndirir bura sözü? Bura sözü olmasaydı, ora sözü mənası olmazdı axı. Onu gətirəsi alternativi var deyə ora sözü gedir, ora deyirik. Oranın burası da var deyə ora qiymətlidir. Elə bura var deyə ora qiymətlidir. Hər şey belədir. Yəni bu adamlar olmasa və biz bu fədailəri, bu əsl mənasında milli vətənpərvər ruhunda olan jurnalistlər, o da jurnalistlərsə, hansısa bir televiziyadan danışırlarsa, kimlərdirsə, yəni onu da bəs bugün sinəsini qabağa verib Azərbaycan naminə xidmət göstərən əsgər, zabit, şəhid analarını, şəhid atalarını, qazilərimizi, şəhidləri, olan övladlarının necə qədrini bilə bilərik? Və yaxud da ki, bu gün də hələ şəhid olan oğlunun anası və atası deyir ki, müharibə olsa o bir oğlumu göndərərəm, uf demərəm deyən adamı necə qədrini bilək onda, necə onu sevək? Brilyantın almaz daşıdır da, almaz daşı. O da daşdır. Adı daşdır, düzdürmü? Buranın daşla dikiblər olduğumuz yerdə. Yerə də bir kiməsə atmaq istəyək, daş alıb atacağıq. Bəs niyə almazı alıb atmırıq? O daha qiymətlidir, özümüzdə saxlayırıq. Onun niyə görə bahadır? Bir dənə səbəbə görə az tapılır. O çox azdır. Onun qiymətlərini yeganə şey, onun parıltısı deyil. Ümumiyyət, ondan parıltı daşlar var. Heç qiymətdir. 10 manatdır. Çin daşları var ki, almazla tutursan, brilyant, onda o daha çox parıldır. Amma 10 manatdır, 10 min tutaq ki. Onu qiymət eləyən şey onun azlığıdır. Nə az tapılırsa bahadır. Bazarda nə azdırsa o bahadır. Yəni insanlar da əmək bazarında da yaxşı işçi, keyfiyyətçi bahadır, yaxşı maaş istəyir özünə. Ona yaxşı maaş verilməlidir. Əmək bazarında bu insan qiymətlidir. Oran almazıdır. Dünyada da insan da belədir, cəmiyyətdə də belədir. Hətta vicdansızların olması, ona görə təşəkkür edirik ki, yaxşıların qədrini bilək, onları bağımıza sıxaq, onlara yaxşı olduğunu deyək və onların qədrini bilək, onları öldürməyək, onları usandırmayaq, onların haqqını yeməyək, onların haqqını verək özünə. O bilsin ki, yaxşıdır. Mən məsələn, bu sözlə razı deyiləm. İnsanların söz üzrə demək lazımdır, amma yaxşısını da başqa yerə demək lazımdır, özünə yox. İnsanın haqqını üzrə demək lazımdır, haqqını. Yaxşı insan elə eşitməlidir yaxşı insan olduğunu. Qoyun, stimul olsun. Daha da biz də öldürüb yaxşı deyirik. Heykəli qoyub yaxşı deyirik. Çünki birdən sağ olsa, o çox yaxşı deyərik. Daha yaxşı olar, biz də keçər. Biz öldürən kimi rahatlanırıq.
Vüqar İskəndərov tənqidlərə açıqdırmı? Ümumiyyətlə tənqid qəbul edirsiniz. Yadınızda bir dənə fortepiano ifasını paylaşdınız. Yəni yaxşı şərhlərlə bərabər pis şərhlər də gəldi. Nə mənada pis şərhlər? İndi buna biz pis də deməyək. Dedilər millət vəkilidir, deputatdır, kostyumda ancaq oturmalıdır, ancaq Yəni niyə? Millət vəkilinin ürəyi yoxdurmu, ruhu yoxdurmu? Fortepiano ifa edə bilməz. Bu əksinə sizin müsbətinizdən idmanla da məşğul olmusunuz neçə illər. Yəni niyə? Yəni tənqidlərə açıqsınız, çox rahat şəkildə oxuyursunuz onları. Çox rahat. Yəni cavab verirsiniz. Yox, oxumuram. Oxumursunuz. Eşidirəm sadəcə. Mən oxumuşdum onu, ona görə həm xəbəri oxudum, həm də şərhləri baxdım. Mən dostlarıma da deyirəm, o bizim işgüzar fəaliyyətimizə onlar təsir göstərir çox vaxt. Çünki insan həm də o şeyləri deyirsiniz ki, mən tutaq ki, 12 alətdə ifa edirəm sərbəst, mən oxuyuram, bunun nəyi pisdir? peşkara yaxın oxuyuram. Bəli. Və s. Bunun pis və yaxşı olması təbii olaraq bunu bir zehniyyət normal adam qəbul edir ki, bu belə də olmalıdır. Yəni ki, yaxşı bacarırsa insan. Gözəl Heydər Əliyev də oxuyurdu. Çox da gözəl. Bu gün Erdoğan da oxuyur. Bəli. Gözəl. Və yaxud da ki, hansısa bir alətdə çalırsansa, ifa edirsən, gözəldir. Yəni bunun üzrə bir şey olarmı hətta? Bir insan bu bacarıqları olsun da, bacarırsansa daha da yaxşı şeylər elə. Yəni bizdə qəbul olunma funksiyası başqa cürdür, prinsipi başqa Mən cürdür. sizə deyim ki, qəbul olunması başqa cür ona görə ki, biz çox vaxt bir də bu məsələdə rutinləşdirmişik. Biraz çərçivəyə çox salmışıq və insanlar o tərəfini görüblər. Belə tərəfləri düşünürlər ki, yalnız bunu hansısa bir sənət adam edə bilər. Misal üçün də biz onu qəbul eləmişik. Amma siz bilmirsiniz, mənim hansı bacarıqlarım var və mən onu sizə bildirmək eləmirəm ki, mən onu bacarıram, yeri düşərsə edirəm və yenə eləyəcəm. Daha da yaxşı eləmək istəyərəm. Çünki bu mənim bacardığım bir şeydir. Bacarmaq elə də eləmirəm. İnsanı və cəmiyyət sadəcə görüb düzələcək. Xatırlayıram ki, qadın maşın sürməz deyib, mən onun öldürərəm deyən adam bu özü öz xanımla maşın alır. Bəli. Mən ona demirəm ona, o söz belə söz deyirdin. Çirəni vuram ki, düz eləmsən. Niyə? Çünki o digər rutinləşmiş bir məsələ idi. Onun beynində bu ağırlaşmışdı. Amma bu fikir artıq arxaikdir. Yeni tələblər var, yeni çağırışlar var. İnsan əgər bu çağırışların nüvəsində ortasında olmayacaqsa, insan özü arxaik olacaq, keçmişdə qalacaq. Keçmişdə qalmaq lazım deyil, keçmişi bilmək lazımdır. Gələcəkdə səhvlər buraxmamaq üçün, təkrar olmamaq üçün. Keçmişi öyrənmək lazımdır, orada qalmaq lazım deyil. Qalacaqsa, sən toz basacaq. Çünki heç nə dayanmır, saatımız dayanmır, saniyə dayanmır, bizi aparır harasa. Və mənə gələcəkdəki aparacaq şeylə maraqlıdır. Bildiklərim şey maraqlı deyil ki. Ona görə də mən ona da baxıram, gələcəklə baxıram olan o fikirlərə. O yazan adam 5 il sonra belə bir 5 deputat görəcək, 3 nazir görəcək belə və dayanacaq. Niyə fotoğrafdan Kamaladin mənimlə çalırdı da? Demirlər, biz bir də gördülər, Çox gözəl bəstələri də var. Bəstələri gördülər və salam, qəbul edir ki, insan necə? O vaxt prokuror var idi. O zaman mahnılar yazırdı, Sovet dövründə. Bu çox gözəl bir şeydir. Əslində siz onu qəbul eləmək üçün və yaxud da qəbul elətdirmək üçün eləməmsiniz ki, sadəcə ürəyinizdən keçib paylaşım eləmişsiniz. Mütləq olaraq, mən paylaşmamışam. Əksinə paylaşmazdım da. Onu yəni ona görə yox ki, paylaşmasam düz deyildi. Yox, heç istəmirdim, özüm üçün idi də o. Və yaxud da ki, mahnı oxumuşdum Qıbrısda. Onu bir dostumuz paylaşmışdı. 1.700.000 baxış var idi ona. Yəni mən həmin günü amma Qlobal Xəbər televiziyası var Türkiyənin. Biz orada mənə müsahibə vermişdim. Onu 300 baxış keçmədi. Amma bir milyona çox baxıldı. Əksinə desələr də ona baxırlar. Yəni baxırlar, əlbəttə biz baxırlar. Biz oxuyardım hətta. Bu bir zarafat, amma həqiqətən də mən bu məsələləri heç vaxt heç müzakirə eləmirəm. Nəyə görə? İnsanın vizyonu geniş olanda, insan biraz o xırda şeylərə gəlib baxmasın. Dostlarıma deyirəm, kəmkarlarıma deyirəm, birdən yazırlar. Sən bir şey gedirsən, bizə belə bir çox maraqlı şey var. Deputat olaraq qəbul keçiririk, hansısa bir dəstək veririk nəyəsə. Onu işıqlandırırıq. Çünki bizə tələb deyirlər ki, gördüyünüz işlər nədir sizin? Biz onu eləyirik, altına yazırlar ki, bax, bir əl verirəm, bir əl bilməz. Özünü reklam eləyir. Yaxşı, saxlayırıq. Elədiklərimizi yazmırıq, demirik. Sonra deyirlər ki, heç eləmir. Elə boş-boş oturmaq. İndi ona görə də biz bunları, axı mən ona qulaq assam, mən işimi görməyəcəm axı. Axı mənim düşüncəm və görəcəyim işlər daha böyük bir məsələlərlə bağlıdır. Mənim düşüncəmə görə, özümə böyük gəlir. Və mən onu eləməyə çalışıram. Mən hər deyilən fikrə hörmətlə yanaşıram və o insana hörmət edirəm, ona hörmətsiz yanaşmıram. Amma mənim anladığım, düz bildiyim həqiqətlər var. Və bu sübut olmuş həqiqətlərdir. Yəni, hər henüz həqiqət olması deyil. Mən bilirəm ki, bir adamı əl tutmaq yaxşıdır. Bir böyük bir
kütlə üçün nəyisə bir dəstək vermək yaxşı bir şeydir. Ona kiminsə mənfi yazması dediyim kimidir də, o bayaqki məsələdir. Və alternativ fikirlərə açıq olmaq lazımdır. İnsan əslində qalsa demokratik doğulmur. Doğulmur demokratik. İnsan özünü bir neçə doğuşdan məsələlər var ki, anadan gəlmədi, anadan gəlmədi. Onların biri də özünü sevməsidir. Necə ki, insan qorxu ilə önə qədər qorxacaq. Ananın kimi insan qorxur. Uşaq niyə ağlayır? Qorxur. Demək, insan önə qədər qorxacaq. Heç vaxt insan nəyə qorxduğuna tənqid eləmək olmaz. O doğuşdandır. Doğuşdan bir şey də var, inanmaqdır. İnsan nəyəsə inanmaq istəyib. Hər şey inanıb. Daşa, heyvana, inəyə, indi də var da. Nəyə etsən? Günəşə, suya. Nə? Sonra tapıb, Allahı tapıb, Tanrını tapıb və yerə baxıb gör ki, yer dolu, göyə baxıb, boşluğa baxıb, fəzaya baxıb və göydən axtarıb. Əslində qalsa Allah elə işığın, günəşin işığı kimidir də. Yəni haramızdadır, hər yerimizdədir. Amma biz yenə də göyə baxırıq. Biz göydə axtarırıq. Nə bilik göydədir və yaxud o bizim elə içimizdədir, boynumuzun şatdamarından yaxınımızdadır da. Düzdürmü? İnanmaq. Onlardan biri də anadan gəlmək. Hisslərimizdən biri də özümüzü sevməkdir. İnsan özünü sevir. Heç vaxt insan özünü sevməsi tənqid eləmək olmaz. Bu doğuşdandır. Yaxşı, özünü sevən, demək ona tərif olsa xoşuna gələ bilər insan, düzdürmü? Tənqidə dözümsüzlük məsələsi özü insan tərbiyə eləməlidir. Çünki doğuşdan insanın tənqid özümü deyil. O bizə doğulmayıb ki, tənqid alaq. O, bilmirsə, mazaq hissi bilmirəm. Yəni, hansısa hissələr var, digər, yəni, şeydən həzz ala bilərsə. Amma insan, adətən insan daha çox ona xoş öz yenə xoş olur. Əlbəttə. Özün endofin, xoşbəxtlik hormonları daha artır onda. Amma güclü insan üçün məncə fərqi yoxdur. Vəssalam, insan öz gücünə inanan, özgüvən olan üçün əksinə o tənqidi götürər ki, tənqidi və yaxud da pis fikirləri götürər ki, daha da onu... Mən deyənə siz gəldiniz, elə o deməsiydim. İnsan da zamanla... Mən gəldim, cəmiyyət gəlməyib. Güclənməlidir və özündə keyfiyyətləri tərbiyə eləməlidir. O adam biri də demokratik ruhlu olmasıdır. Yəni, mənəmlik yox. Liderimizi götürək də. Yəni, o sadəliyin ölçüsü varmı? Yox. Yəni, mən kiməm ki onda? Yəni, mənə haqqım var ki, mən kimsə fikrinə, sözünə dözümü yanaşmayayım. Onda cəmiyyətimizdə çatmayan nədir? Təhsil, savad, zəka, bilik, dünya görüşü? Yox, heç biri deyil. Cəmiyyətdə çatmayan bütün cəmiyyətlərə xas məsələlər var. Kütlə fikri, çoxluğun tutaq ki, fikri, cəmiyyət həmişə... Kim nə deyər, qonşu nə deyər, o nə deyər? Cəmiyyət həmişə problemlərlə daha çox çalışacaq və problemləri müzakirə edəcək. Amma cəmiyyət bir şey də bilməliyik ki, biz cəmiyyətikdə bir problem digər problemə hamilədir. Bir problem həll olunursa, həll olunan problem yenisini yaradır. Özü ondan doğur. Bəli. O yenə həll olunur. Və yenisi. Yenisini doğur. Bir də görürsən ki, eşitirsən ki, yuqarı saat 5-də götürürlər, artıq zamanında vaxtı getdi. Elə problemlərlə. Hətta bir insan gəlib səscə problemim yoxdur, o yenə problemdir artıq. Ki, problemi yoxdur. Problemi yoxdur. Növbədə problemdir artıq, ondakı problemi yoxdur deyir. Artıq bu özün problemi var. Yenə problemdir. Demək, həyat budur. İnsanlar da problemi həll eləmək danışacaq. Yəni, ona görə də cəmiyyətin bir deyinmək, hər birimizin. Bir də problemdən danışmaq, bu da deyilməyən bir formasıdır. Nələrisə eləmək haqqı var və onun haqqıdır hər birimiz. Amma Azərbaycan cəmiyyətinin və xalqımızın çox yaxşı bir tərəfi də var. Qədir bilməz deyil. Qiymətləndirəndir. Yəni, o yenicə bu fərdləri saysaq, bir şey çıxar, insanlar 12-dən çıxartsan, özünün dərdini danışa, dərdi ondarsan, təbii olaraq. Amma yenə sağırsın o həmin mozaikanın içinə cəmiyyətləşir, ümumi cəmiyyətimizdən danışırıqsa, Azərbaycan cəmiyyəti, Azərbaycan xalq qədri biləndir. Nəyə gəlirəm? Ulu Öndərin Sovet hakimiyyəti dövründə Azərbaycan rəhbərlik etdiyi xidmətləri xalq neynədir? Müstəqillik dövrü gəldi, bir vakuum yarandı, boşluq yarandı, Azərbaycan geçsin. Harda qocalı, cavanlı, uşaqlı, böyülü, hamı deyirdi ki, yeganə bu məsələ Heydər Əliyev gəlməlidir ki, xilas eləsin. Və xalq Heydər Əliyevi gətirdi. Niyə? Qədrini bilirdi. Çünki bilirdi ki, Sovet dövründə gəldi, 69-cu ildə Komünist Partiyasının birinci katib oldu. Azərbaycan Respublikasının da Sovet Respublikaları içərisində 14-cü yerdəydi. Tacikistana keçmişdik. Bir neçə il keçir, Azərbaycan 4-cü ilin tabi respublik olur. Rusiya
Ukrayna, Belarus, Azərbaycan. Bu necə ola bilər? Bu bir nəyinsə bir otaq düzəltmək deyil, bir maşın təmir eləmək deyil, bu nəyinsə bir insan müalicə eləmək deyil. Bu bir respublikanı gətirib buna çıxartmaq üçün nələr lazımdır o keyfiyyətlər. İnsanlar o qədrini bilir, insanlar unutmadı bunu. Bildi ki... Ən əsası da inanırdılar, güvənirlər. Və xalq o boşluğu gördü ki, hakimiyyət yoxdur, boşluq var. Azərbaycan daxildən parçalanır, xaricə müharibə ermənilər gəlir, kənd-kənd, şəhər, daxil özümüz parçalanmışıq. Bir neçə yerə parçalanır, yeməyə hazırdır Azərbaycanı. Xalq deyəcək, bunu xilas edə bilər, idarə edə bilər. Niyə? O xalq onu görürdü. Bax, xalq elədi. Yəni, xalqın gücü var da. Bu mənada o gücü də xalqdan, Heydər Əliyev xalqdan alırdı. Bugün cənab prezident nə deyir? Bütün bu uğurları qazandıq, müharibədə böyük qələbə qazandıq, vətən müharibəsində qalib gəldik. Baş komandan kimi mənim burada xidmətlərim, amma siz olmasa mən nə edə bilərdim? O gücü sizdən alırdım, xalqdan. O mənada xalqımızın ən müsbət cəhətlərindən biri xalqımız qədir biləndir. Ən böyük faciə onda ola bilər ki, qədir bilməz olar. Amma Azərbaycan xalqı qədir biləndir. Azərbaycan xalqı nəyin yaxşı, nəyin pis olduğunu bilir və ümumi olaraq cəmiyyətimiz, Azərbaycan xalqı savadlı xalqdır. Biz dünya xalqlar, 4 mindən yuxarı xalq var dünyada, 200-dən yuxarı dövlət var. Biz çox vaxt özümüzü yaşayan adam, çox kənarlara getməyən adam, problemlər görürlər ki, bizdə də bu problemlər qıraqda yaxşıdır. İnsanın zehniyyət də belədir də. Evimizdə ən gözəl belə təbii kənddən gələn bir yağda yemək pişiririk. Amma qonşu marqarin yağından bir yemək pişirəndə gözümüz orada olur. Daha dadlı. Bizə xoş ya, iyi hələ. Çünki deyəsən o yaxşı deyil. İnsan belə kənardaşı yaxşı sayır. Amma gedən, gələn, gəzən insanlar bu Azərbaycan xalqının savadlı olduğunu görür. Çünki dünyada siz elə inkişaf edilmiş dövlətlər, onun xalqına baxsanız, çox acı bir, qaymaq bir kütləsi var. Adicə, amma yaxşı yaşayır. Ondan sonra sən çox adi bir sualı dövlətlə bağlı heç nə bilmir. Heç deməyə vaxtım yoxdur, nə eləmiş ona? Ehtiyacım yoxdur mən onu bilməyə. Azərbaycan xalqı az qala çobanı da birdən bir qoyun otaran, çobanı da bizim, çobanı mən şey eləmirəm ama, yəni çobanı da, onun sənəti odur da və olarsız nə eləyə bilərik? Çobanın elə sayəsində əti yağı yeyirik də, Allah onları var eləsin. Amma inanın, oturub danışırsan, baxırsan ki, sənə az qala dünya siyasətindən sənə misallar çəkir. Yəni bu xalq həm də savadlı xalqdır. Biz tarixən də türk xalqlarının içərisində Azərbaycan, biz şərqdə möhür qoymuş xalqıq. Elə məsələ, ilkin yaradan xalqıq. Operasından, siyasət, ilk cümlədə biz qurmuşuq. Demokratik cümlə qurmuşuq biz. Heç bilmirdilər nədir, bir çoxu nədir. İlk qadın azadlıq biz verəndə heç Avropa yarısı verməmişdi. Biz onları savadlı olmasaq bilə bilməzdik. Demokratik ruhun nə olduğunu bilməzdik. Çünki savadlı insanlarımız artıq mövcud deyildi. Sadəcə davam etdirməyə biraz gücümüz yoxdur. Ona görə ki, cəmiyyətimizdə bəzi o tərəddüdlər, bəzi güclü insan və zəif insan kimi fikirlər var ki, təzad təşkil edir. Vüqar İskəndərov televiziyaları izləyirmi? Baxırmı? Bugün televiziyaların vəziyyəti necədir? Sizi qane eləyirmi? Yəni, orada təbliğ olunan, qoy mən qısaca bir dənə keçim. Təbliğ olunur ailə problemləri, şəxsi problemlər. Məsələn, bir xanımın, hansısa bir xanım, aparıcı, müğənni, aktrisa və yaxud da bloger heç bir fərqi yoxdur. Hansısa bir evli bir kişidən dünyaya uşaq gətirməsi, yaxud da oturub belə çox böyük olacaq bu sözüm, oturub belə böyük deməyə ki, mən TikTokdan bir günə 30.000 manat pul qazanıram. Bu fikirlər hamısını birləşdirsək. Gələcək nəsillər üçün, gələcək qızlarımız üçün, övladlarımız üçün bir problem deyilmi ki, nə formada? Fikirləşər, mən niyə oxumalıyım, mən niyə müəllim olacağım, mən niyə həkim olacağım, mən niyə deputat olmalıyam, niyə aparıcı olmalıyım? Gidib oturaram TikTokda, pulumu qazanaram. Və yəni, həyatımı daha rahat yollarla qazanaram. Niyə özümü oxumağa həsr eləməliyəm? Bu cahillikdir. Mənim televiziyara baxışım iki cürdür. Aha. Heç birindən çıxamıram. Hər ikisini baxıram, hansı güclüdür, məndə görüm, ikisi bərabərdir. Ən birincisi, televiziyalar cəmiyyətin güclüsüdür. Mən televiziyalar qınamıram, birinci variantımda. Yaxşı eləyir. Hansı yaxşı eləyir? O, nə verirlərsə, onlar yaxşı eləyirlər. Bilirsiniz niyə? Reytinglərə baxanda, o verilişlər daha möhtəşəmdir, daha gözəldir, reytingdə birinci yerdədir. Niyə? Reytingi kimi baxır. Ona görə ki, xalq, millət, cəmiyyət onu istəyir. Baxır. Deyirlər, yaxşı televiziyalar. Belə çıxır ki, cəmiyyət kütlə televiziyanı, bir kütlə televiziyanı formalaşdırdı. Mənim TikTokda məsələn səhifəm yoxdur, amma birdən nəsə atılıb baxıram da. Bir də mənə girirəm, baxıram. Ben yox ki, ora pisdir, məncə yoxam. Sadəcə mən sosial şəbəkələrdə çox aktivəm. Orada yəni anlamıram ki, orada çünki bu zaman çox aparır. Mən o zamanım yoxdur ona. Çox zaman aparır. Bir-birindən rəngarəng çox belə. Amma
Adətən baxanda hal-hazırda televizordan daha çox insanlar oradadır. Və ora baxandan sonra insan deyir, ilahi, bunlar hardaydı indiyə qədər? Bizik bu. Bizik də, elə bizik. Bizik. Vəssalam da biz nə axtarırıq ki? Türkiyə də bunu deyir, Qazaq da bunu deyir, Fransız da bunu deyir. Amma biz o deyilik axı. Yox. Elə biz olardı. Onlar hardandır ki? Bizdən deyirlər, olar. Amma ikinci baxışım televiziyalara. Televiziyaların həm də eyni cürə digər missiyası var. Müqəddəs missiyası var. Ondan çıxmağa çalışırlar artıq. Onlar gedir bazarın bugün tələblərinə, bugün pul bazarı, onlara verən reklam bazarı nə istəyir? Ondan gedirlər. Ona görə reyting almaq istəyirlər ki, pul qazansınlar. Onlara reklam çox olsun, pul qazansın. Reklam nəyə baxılır? Həm proqramlara baxırlar. Baxan xalqımızdır. Buradan biz bunun yaxşı, pisli başqa sözdür. Özümüz baxırıq da ona. O reytingi özümüz veririk onlara. İkinci, amma televiziyanın digər missiyası olmalıdır. Televiziya mütləq surətdə həm də tərbiyələndirmə missiyası olmalıdır. Tərbiyələndirmə. Maarifləndirmə olsa missiyasının biridir. Amma o da maarifləndirmə də digəridir. Mənfidir, müsbətdir. Bıçaq kimi. Bıçaq. Siz necə bıçaq pisləyə bilərsiniz? Yox. Amma baxın necə istifadə edirsən. Mətbəxdə müsbətdir, qatil əlində mənfidir. Həmin bıçaq mətbəx bıçağıdır. Çörək kəsib, saat doğrayıb insan yedirə bilərsən, acı. Eyni həmin bıçaqla da öldürə bilərsən. Və yaxud həmin bıçağı yenə təzə həkim əlində həyata qaytıra bilərsən. Eyni bıçaq hamısı elədir. Amma kimin əlindədir? Bıçağı pismək olmaz ki. Televizora yaxşıdır. Baxır nəyi verir və yaxud kim baxır. Əgər biz onu kütləvi surətdə pisdir deyib baxmayacaqsa, onu verməyəcək. Biz nə istəyirik bugün? Gücümüzdür, televizyon verir. Biz nəyə tələb ediriksə onu verir o. Tələbimizə tələb təklif məsələsi var. Bəs cəmiyyət inkişaf eləmişdi, cəmiyyətin fikirləri dəyişmişdi, cəmiyyət. Biz başqadır. Biz baxıran səhvlə baxırıq. Biz zövqdən danışmırdıq bayaq. Cəmiyyətin zövqü başqa məsələdir. Amma indi ikinci baxışımı deyirəmsə televiziya. Yəni zövqlü cəmaatın fikridir də, insanların fikridir ki, o televiziya verişə baxsın. İnsanlarımızın bugün bizim insanların, amma yalnız Azərbaycanla bağlı deyil. Türk televizyona baxırsınızmı? Eyni saatlarda həmin proqramlarda elə onu götürdük də biz. Rusiyanın saatlarında, Rusiya televizyonu həmin məsələdir. Bəli. Hələ mən yaxın qonşular deyirəm. İran'da bilmirəm. Və yaxud bugün bu insanlığın halıdır. Amma mən düşünürəm ki, proses bunlar daimi proqramlar deyil. Bunlar daimi qalmayacaq. Bunlar keçəcək. Bu da küləkdir. 90-cı ildə dəbdə olan proqramlar bugün yoxdur. Onu da elə deyirdik. Hələ olmuşdu ümumiyyətlə. Sesleri dağılmışdı, televiziyada müstəqilləşirdi. Televiziyada bir dana seviyə baxırdıq da, hər şey oradadır. Roza Tağıyeva, senzura durur, Gülağan ərli-birli qalsıb çox olardı belə və qulaq asırdıq və demirdik biz bəlbəxtdik. Niyə bir dənə efilə baxırıq bir də? Niyə bir dənə televizyon olmalı demirdik? Hətta 7 qonşu yığılıb məhəllədə bir dənə adam televizyon baxırdı, gecədən xoşbəxtlə deyib ki, yatırdı. Demirdik biz bəlbəxtdik, bizim televiziyamız yox. Bilmirdim, ümumiyyətlə məlumat yoxdur. 2045-ci ildə olan şey istəyirsinizmi? Niyə bəlbəxt saymırsınız o şey yoxdur? Bilmirsək nədir? İnsan o vaxt dünya dayanacaq ki, insan biləcək sonra nə bilməlidir? Niyə insanlığın sayı 100 min illərdir, insanlıq dayanmır? Ona görə insan bilmir nəyə bilməlidir. İnsan bilsə ki, nəyə bilməlidir, bitəcək onda. Dünya o dəqiqə dayanacaq. Bu da belədir. İndi bu məsələdə, amma televiziyanın ikinci missiyası. Televiziyaların rəhbərləri unutmasınlar ki, onların digər tərbiyələndirmə missiyası da var. Çünki bu güzgüdür. O həm də mən bugün pul qazanıram deyə nə ağlına gəlsə onu verə də bilməz. Çalışmalıdır ki, o məsələlərdə çərçivəyə alsın. Senzura eləsən, deyəcək, senzura saldılar. Soveti qaytardılar. Dövlət bu mənə demokratiya yaradıb. Bəli. Amma demokratiyanı xaos kimi istifadə etmək düzgün deyil. O artıq o televiziyanın rəhbərinin, onların şurasının, onların dəyərlərə baxışıdır. Onların burada günahı olur ki, onlar çalışmalıdır ki, nə olsun ki, bunu vermək, onlar və insanlar baxır və sevir baxır, qəbul eləyir. Orada çalışmalıdır ki, o mənada onu eləməsin. Amma indi mən də bir şeydə, baxıb bir tərəfdən də zehnin bir tərəfdən qoymur, axı mən vicdanım deyir ki, bu qədər bunu denən. Bəs onu gizlətməklə hara gedirik? Gizlətməklə. Mən razıyam. Gizlətməklə. Demək, mən düşünürəm ki, hər reklam həm anti-reklamdır, həm anti-reklam öz reklamdır. Bu mənada, bu da bir külək cəb keçəcək. Necə ki, elə məsələlər var ki, ona bugün radikal baxırıq, ötür, qorxulub bu tərəfə ağırlaşa da bilər. Amma elə məsələlər var ki, həm də müalicə olunur ondan. Biz həm də ona baxaraq deyirik ki, ay Allah qurban olmasa, nə olar mən övladım belə olmasın. Qoy mən övladımı daha da yaxşı tərbiyə eləyim ki, bax o gördüyüm karikatura kimi olmasın. Amma vallah bunlar da bizdəndir, bunlar kosmosdan düşməyiblər. Televiziyalar işi şey eləməlidir. Bir şeyimi yekunlaşdırıram.
Ən birincisi, bəli, bugün bazarın təşrifi nədirsə, tamaşaçı bazarı, baxış. Ona görə işin qurmalıdır ki, pul qazansın, bu kommersiya televiziyasıdır. Bu dövlət televiziyası deyil. Niyə dövlət televiziyası bunlar yoxdur? Bəli, razıyam sizə. İkinci məsələ, amma həm də anlamalıdır ki, özündə milli dəyərlər yüksək olmalıdır və elə məsələlər var ki, ona çıxartmalıdır, düşünməlidir. Bunu çıxartmalıdır, çıxardırıq da, bu da gəlib belə danışır. Ərindən qadın gəlib belə məsələ danışır və şikayət və yaxud əri gəlir arvadının döyməsindən danışır. Bu bizə xarakterik deyil də, amma səndə var imiş bunlar. Hamı candalağa deyil ki, sən demə. Bizdə sən deməklə matriarxat da var imiş. Əməli başlı qadınlar ərlərini döyürlər. Ondan gəlir şikayət edən kişilər var. O kişilər hardaydı bilmirsən. Bunlar niyə şikayət etmirdilər? Məhəllələrə danışmırdılar. Yəni onu bilmək məcburiyyətindəyik. Hamı döyüb gəldik. Mən hamını döymüşəm. İndi cəhəv şöyle arvad da bunu döyüb. Evdə xanımı da bunu döyüb və çıxır efirdə 10 milyona danışır. Mən bunu bilmək məcburiyyətindəyikmi? Yox. Yəni kiminsə şəxsi həyatını biz bilmək məcburiyyətindəyik? Bu deyil. Mən baxmıram. Mən deyiləm deyə baxmıram da. Siz niyə baxırsınız onda bunu deyirsiniz? Mən məcburam, mən jurnalist olduğum üçün. Bir dəfə bildiniz, çox proqrama eloblar baxmayın da. Misal üçün deyirəm, mən Zümrüd xanımı söyləmirəm. Siz deyəndə bir-birimizdən indi buzda oponent olaraq danışırıq, tutaq ki, mən siz kimisə deyirəm. Demək, bu çağırmamış qonaqdır da, sən çağırma da onu, düyməni bas, çağırma. Necə yəni, maraqlıdır axı, kənddə haradasa kiminsə həyat yoldaşı qaçır və yaxud da kiminsə əri... O həmişə Zibeydə xalıya, Mahmud daya maraqlı olub axı bu. Adam bir özü maraqlı, birdən doğrudan deyirsən, deyib, mən də qolu asılır birdən görürsən, bir ayrılıram işləyən görüm. Ruhumuzda var da, insanlıqda var da. Deməli, bu bizdə var. Hamıda var, insanlıqda var. Fransız belə deyil mi düşünürsünüz? Meksikalı belə deyil mi? Yox. Yox, bu insanlıq hallarıdır. İnsan, mənim qısqanmağımla Yaponun qısqanmağının nə fərqi var ki? Mənim pisliyimlə onun pisliyinə nə fərqi var ki? Mənim sevgülüm, insan başqa gülürmü? Üçdə tüküyüz forması var, hamı elə gülür. Mini qabanizə gülüb ki insan, necə ağlayıb ki? Xislətlərimiz şeylər var ki, hamımıza aiddir. Mental şeylər dəyişə bilər. Amma insanın yaxşılığı, pisliyi, gülməyə, yatmağa, durmağa hamısı eynidir. Vüqar, mən bugün uşaq və qadın hüquqları Azərbaycanda necə qorunur? Yaxşı qorunur. İnanın ki, çox yaxşı qorunur. Mən bir yazım var, yazmışdım. İnsan ümumiyyətlə, insan ən böyük dəyəri min illər qabağa. Ən böyük dəyəri, onun dəyərsizliyi olub. İnsan ən dəyərsiz canlı olub. Bir tiranın, bir qəbilə başçısının keyfini açmaq üçün 500 nəfərin başını kəsiblər elə belə. Hava büyünləyim yaxşı deyil, yağış yağsın deyə 100 nəfərin öldürüblər. Çalacaq ki, günəş çıxsın, yağış yağsın. Belə filmlər də var. Bunlar aydın insan xalları olub. Bugün bizi dikdiliyinə qoruyan Avropada bir nə qədər cəmiyyətlər var, bizə də var. İndi bir şey bir dənə bəhdən qışqır, məhkəmə verərlər. İnsana bunu bax, insan cücüdən də bir həşəratdan da dəyərsiz idi. Adi şeylə. Baxın, sosial şəbəkəni açsaq, bəlkə 3 xəbərin biri qadın ölümü ilə bağlıdır. Qısqanclıq zəminində və yaxud və ilaxır, aliment və ilaxır və s. Deyirsiniz, qadın hüquqları qorunur. Qorunur. Razıyam. Amma nəsə yenə də bilmirəm, hansısa bir siyasət mi deyim, hansısa bir istiqamət mi deyim, bilmirəm, nəsə çatmır elə bil ki. Yəni, hər bir xanım evdə döyüləndə telefona zəng edib deyə bilməz ki, məni sığınacağa yerləşdirin, ya mən uşaqlarımı götürüm, harasa gedim. Yəni, bunu deyə bilmir. Bu deyə bilməmək nədir? Qınaq, qınanmaq, yaxud da inanmamaq, güvənməmək. Yəni, doğrudan, dünən idi, ya sıra günü açdım. Mən də kişilərin döyülməsini danışım da. Yox, qadın daha çoxdur da. Gəlin biz qadın, yaxşı, kişilərin də hüquqlarından danışaq, gəlin qadın hüquqlarından danışaq. Danışaq. Qadın hüquqları bugün yüksək səviyyədə qorunur. Azərbaycan Respublikasında ən yüksək səviyyədə qorunur. Ən yüksək səviyyədə. Amma ən yüksək səviyyədə qorunan cəmiyyətlərin həbsxanasını boş görmüsünüzmü? Yox. Olacaqdır ora. Hətta əli kəsilən ölkələr var ki, hələ də. Əlin kəsir oğrunun, oğurluqla bağlı maddədə 1 qram boşluq yoxdur. Bir gəl kəsilsə yenə də var. Yaxşı, qadın ölümlərində günahkarlar qadındır. Yox. Bu motivlə bağlıdır. Qadın da var və yaxud günahsız qadın da var. Alimenti ödəmir. O da gedir qapısına ki, mənim alimentimi ödə. Və bunun üstündə kişi əsəbləşir. Ona görə də hüquq var burada. Yəni, o cinayət etsə o kişi mütləq hüququn cavab verməlidir. Bu tələbəlik deyil ki. Hüquq, hər şeydən üstünə hüquq var. Hüquq, sizin hüququnuz başlayır, onda mənimki bitir. Sizin hüququnuz bitən də mənimki başlayır. Vüqar müəllim, aliment fondu yaradılacaq.
Yarılsa yaxşı olar. İnşallah ki prinsipləri, tərəfdarıyam. istiqamətləri. Tərəfdarıyam. Yəni necə Mən ümumiyyətlə mexanizmlər qadın işləyəcək? hüquqlarından danışırıqsa mən kişi hüquqlarını qoyacağam. Bir kişi hüquqlarını danışsa qadın hüququnu qoyuram o dəqiqə. Bu biz Yeni Azərbaycan Partiyasında sonuncu qurultayında qadınlar şurasını ləğv eləmişik. Çox doğru da eləmişik qadın şurası. O başqa məsələ idi, illərlə gəlmişdi. Artıq ehtiyac yoxdur. Qadın bizim demir bərabərik. Bir hissəmiz də onda təşvir kişilər qurul. Diyalog. O nə olacaq onda cinslər arasında? Vasitə var deyil. İnsanlar Yeni Azərbaycan Partiyasının artıq qadınlar qolu yoxdur. Qadınlar şurası. Niyə olmaz ki qadınlar şurası olsun ki? Qadın bərabərlikdə. Bəli. Və salam bitdi getdi. Yəni yavaş-yavaş cəmiyyət qadınların bu məsələdə yanaşması da yenə də bir küləkli keçib gedəcək. Yəni formasını alacaq. Forma, qəlibə oturmaq məsələsi var. O proseslər gedir. Biz indi böyük bir formasiyanın dəyişən məqamlarındayıq. Həm dünyada yeni nizam dəyişilir. Siyasi mənzərə dəyişir. Politika tam başqadır. Dizayn olunur dünya. Azərbaycana gətir. Bizdə milli dəyər var, ailə dəyərləri var. Neynəsək də? Ailədə bir lider var. Neynəsək də bu dəyərləri qoruyub saxlamaq bizim birbaş borcumuzdur. Çünki dəyərləri anlayırıq ki, yaxşı dəyərlərdir. Dünyaya baxır, dəyərlərə baxırıq. Çox şükür. Amma bu dəyərləri qorumaq dünya sərhədsizləşib də həm də. Elə internet nə deməkdir? Sən yuxudan durursan, internet çıxırsan, deyim Mozambikdə avtobus aşıq 45 nəfər öldü. Heç sən lazım deyil onu almağa alırsan. Mənfiləşdinmi? Mənfiləşdin. Biz onu bilməyəndə yox idi ki, baş vermirdi ki, baş verirdi. Bir kənddə ölüm olanda paşalyon cəhəti məsələ bilmirdik. Qonşu kənddə kimsə ölüb bilmirdik. Paşalyon cəhəti deməli idi. Heç nə yox idi insanlar arasında. Bəli, düzdür. Faytonla cəhət, kimsə atla cəhət deyərdi, deməzdi və deməzdi də. Deməzdi, bəli. Xəbərin də olmurdu. İndi səndən 10.000 kilometrlərlə aralıda nə baş versə anında dəyişilir. Bir də başqa birisində baş verir. Saniyə dəyişir xəbərlər. Dünya o qədər balacalanıb ki, məlumat bolluğu artıb ki. Bu məlumat bolluğunun içində insanlar zehniyyatının, beyni inkişafa görə də nəyə götürür? Yaxşı götürən də var, pis götürən də var. Kim nəyə çox köklüdür, onu götürür. Ona görə də əlahəzə hüquq yerində olmalıdır ki, pis götürən cəmiyyətə ziyan vurmasın. Təcrid olunsun cəmiyyətdən. Yaxşıları inkişaf etdirək. Amma bizim borcumuz ölkə başçısında bizim üzərimizdə bax, həmin and içmə mərasimində parlamentdə, cənab prezident, həm də parlamentin birinci iclasında 7-ci çağırışın gənclərlə bağlı çıxışına çox böyük yer verdi. Və ümumiləşdirsək bu idi ki, gənclərimiz milli vətənpərvər və ən çox vacib milli mənəvi dəyərlərimizə sahib çıxmalıdırlar. Çünki həqiqətən bu dəyərlərdən yoxdur. Bugün kim deyə bilər dünyada ki, siz düz eləmirsiniz böyüyə hörmət eləməyi? Və ya uşağı hüquqlarını qorumursunuz. Biz böyüyə kişiyə hörmət məsələsi var bizdə. Bu tarixdə deyil, heç hüquq yox idi, bilmirdik. Qanun hüküm yazılmamışdı. Bizdə bu qayda idi, qanun deyil. Qanun yazılır, qaydalar var ki, yazılmır, amma riayət olunur. Kişiyə, böyüyə hörmət eləmək bizim qanımızdan, babalarımızdan gəlib. Qadına hörmət, ruh. Onun qanuna salınmağa ehtiyac yox idi o vaxtlar. Bunu riayət edirdilər. Qadına böyük hörmət olunurdu. Çünki qadındır, zəif məxluq və həm də anadır. İndi biz onu qanuna salırıq. Tutaq ki, qanunlaşdırırıq da və yenə də qadın deyir ki, bizim hüquqlarımızın pozulması. Razıyam. Kim gücündən istifadə edirsə, o doğru deyil. Yəni, bir qadını əzirsə, o qadının kimisə qızı deyilmi? Mən də qızım var da, necə razı ola bilərəm? Qanım coşurdu da, düzdürmü? Biz hamımız ona belə baxmalıyıq. Və yaxud da ki, mən yenə deyəm, kişinin hüquqları pozulur. Bu cins arasında ayrımaları saxlamalıyıq. Bu çox belə şirin mövzudur, bilirəm. Belə sevilən mövzudur. Həm söyülməyə, həm sevilməyə yaxşı mövzudur. Təhsildən danış, uşaq pulundan danış, bir də qadın-kişi bərabərindən bu cəmiyyətə partlasın, başlasın. Təhsildən danışmayaq. Danışaq, Vüqar müəllim, təhsildən. Danışaq. Necədir təhsildə vəziyyətiniz? Təhsildə də vəziyyət yaxşıdır. Çox qəşəngdir. Nə mənada yaxşıdır? Təhsil, sosial, bunlar həmişə tənqid olunacaq və həmişə döyülən sahədir. Çünki təhsil hər nə yolla bizim ailəmizdədir. Bir uşaq 4 dəfə, 5 dəfə imtahan verir. Ya şagirdimiz var, ya tələbəmiz var, ya müəllimimiz var. Yəni, hər formalı təhsillə bağlı. Amma mən sizə bir söz deyim ki, bəlkə də bu sual verməyəcəksiniz. Mən onu deyəndə, mən ümumi yeşunlaşdırıb deyirəm. İndi kimsə qulaq asıb deyirəm, bu hər şeyin güzel olduğunu deyir. Problem orada
kifayət qədərdir. Çünki 100 minlərlə, milyonlarla bağlı məsələdir. Və evdə 2 uşağın olanda problem çıxar artıq. Yox, mən problem deməyəcəm. Mən imtahanların miqdarından, sarından danışacağam. Detallara Niyə biz bax. 4 dəfə imtahan veririk? Yəni, indiki uşaqlar birinci sinifə imtahan Təhsil verirlər. ekspert kimi danışmaq istəmirəm. Bəlkə də bunlar özü də bir keçiddir. Bunlar olunur. Mütləq sürətdə ələhlənir, gəlib bizim dövrə düşdü də. Amma uşaqlar üçün bir əlavə bir... Mən məsələn, nə xoşlamıram? Mən düşünürəm ki, aşağı siniflərdə uşaq çox yüklüdürlər. Mən onu çox görürəm. Çox yüklüyürlər. Onların elə çantası bəs bellərə əyilir. O qədər yükü, mən də anlamıram onu hələlik. Amma düşünürəm ki, təhsil elə bir yerdir ki, həqiqətən çox böyük uğurlarımız var. Çox böyük. Əlbəttə. Və o əkilən toxumlar təhsildə 5 günə, 1 aya, 1 ilə 5 ilə vermir. Elə toxum əkilib ki, 10 il qabağı bu gün görünür yavaş-yavaş. Eləsi də indi əlib ki, 15 sonra görəcəklər. Görəcək cəmiyyət. Amma təhsildə birdən-birə, çünki çox minli, 3 dənə xanımı bir yerə yığırsan, 3 nəfər, 200 dənə kişi dayanır orada, səs çıxıb 3 dənə xanımın çıxartdığı səs, daha çox qadınla olan yer, kişilər də azalıb təhsildə. Bax, bunu danışmaq olar. Kişilərin sayını orada artırmaq lazımdır. Stimulaşmaq lazımdır ki, bəylərimiz də təhsilə daha çox meylənsinlər. Qadınların sayı çoxalıb orada. Ən azı bərabər olmasa da, ən azı. Dünyada belə bir disbalans var. Amma həddən artıq biz çox azalıb bizdə. Çünki pul gətirməyən sahə oldu. Kişilər pul qazanmağa daha çox meyil olduğu üçün daha digər sahələrə getdilər. Yəni bunu gətirmək lazımdır. Pul gətirən sahə kimi eləməlisən, ya müəllimlik peşəsi şərəfli peşədir. Çox şərəfli. Peşələrin başındadır. Çünki bütün sahələri öyrədən var, müəllim öyrədəndir. Amma həm də onu pul gətirən sahəyə çevirməliyik. Yəni pul qazanan sahə. Müəllimə amma yetərincə maaşları qaldırılıb, bəli, nazirimiz tərəfindən təşəkkür edirik. Bir neçə zamana baxanda bu mənada müəllimlərin maaşı repetitorluq edirlər, əlavə olaraq bu qazanırlar. Bu da olan bir biznesinə baxışıdır. Yaxşı, pisdir, bu da ayrı mövzudur. Başqa mövzu danışarıq bunu. Yaxşıdırmı? Pisdirmi? Amma əsas budur ki, burada dayanmadan reformalar davam etdirilir. Əsas təhlükəli ola bilər ki, ora dayanar. Yəni, bilərlər ki, hər şey yaxşıdır, dayandı, xeyr. Təhsildə hər şey yaxşıdırmı söyləsə, mən yaxşı dedim. Görülən işlər, burada bir inqilabi dəyişikliklər baş verir, uzun illərdir. Bu gedir. Çünki başqa bir, yenə də sistemdən gəlib, başqa sistem yaradılıb gedir. Və insanların baxışı dəyişməlidir. Bugün özü müəllimin altına knopka qoyan, mıx qoyan, məktəb vaxtı, saç olsa çıxan valideynlə, o vaxt tələbələr, bu valideyndir, uşağın üstünə qışqırdır, müəllimi gedir, linç edir. Məktəb arasında dava eləyən, trosla, zincirlə dava eləyən valideynlər özü uşaq olanda, indi uşağına müəllim bəkdən üstünə çəmkirdi deyə, gedir müəllim məhkəmə ilə hədələyir. Sən unuttun 30 il qabağı, dağılır nə məktəbi? Sinif yox, məktəb arası dava gedirdi, məktəb arası. İndi ölkə yaradır. 2 dənə uşaq bir-birinin saçına yolub məktəb dərsdən sonra. Axşam saat 6-da, dərs saat 1-də qutarıb. Bu məktəbin şagirdi müdürü də linç edirlər, məktəbi də. Məktəb direktorları, məktəb müəllimləri telefon gedir, sərəc söndürmürlər. Əsas oturublar ki, bir də məktəbin şagirdi kimisə kapısasına uğrayar. Və ona gəlib deyirlər ki, sən məktəbin şagirdi, məktəb neynəsin? Məktəb, yalnız, mən deyirəm ki, ümumiyyətlə, məktəb, təlim, tərbiyə, təhsil verən yer deyil. Buyurun, tam alternativ fikir. Soruşun ki, nədir bəs onda? Yox, mən sizdən razı deyirəm. Mən deyirəm, soruşun da nədir bəs onda? Mən deyirəm, deyil. Yaxşı, niyə? Mən deyirəm, nədir bəs, soruşun da. Nədir? Məktəbin bir dənə missiyası var. Mən sizə sübut edəcəm, o rahat. Elə qəşəng qəbul edəcəksiniz. Mən bunu nefrət etmişəm milyonlara. Məktəbin bir dənə missiyası var, bir dənə. Məktəb öyrənmək vərdişini verən yerdir. Öyrənməyi öyrədən yerdir. Əgər məktəb təlim, tərbiyə, bilik verən yerdirsə, onlar onun keyfiyyətləri içində var. Amma odursa, bir sinifdə 25 dənə uşaq, o sinifdən 5 nəfər narkoman var. 2 dənə sadist var. 3 dənə kosmonavt var. 5 dənə prokuror var. 2 dənə akademik var. Onda müəllim dərsini ilə bölüb. Bugün narkomanların gündür, narkomanlar üçün keçib. Bugün kosmonavtlar üçün, professorlar üçün, cinayətçilər üçün eyni müəllim dəstəyib olaraq, eyni məktəbdə dərs keçiblər də. 11 il deməli biz öyrənməyə çalışırıq ki, öyrənməyə çalışırıq. 11 il. Xeyr. Məktəb ilkin sənə öyrənmə vərdişini verir. Kimlərsə öyrənməyə davam edirsə, gedir. Kimlər gedir öyrənmək istəmirsə, gedir sənət dalınca, başqa iş dalınca, cinayətin dalınca, vicdansızlığın dalınca. Amma hamısı belə çıxır, müəllim öyrədib. Böyük həbsxanalar doludur. Boşalmır ki. Onlar məktəbdən çıxmayıblar. Onlar xüsusi dərs keçir. Onlar dərsə qulaq asmayıb. Və salam bitdi. Öyrənmək vərdişini almayıb.
Amma bütün öyrən vərdişini yapsa bu gündən davam etdirir. Yaxşı, universitetlər nədir? Universitetlər təhsil verir, savad vermir. Bir savadlıyam, mən şübhə edirəm, gəlsin, mübahisə eləyək, sən savadlı deyilsən. Ali savadlıyam deyir, ali təhsillisən. Heç bir universitet rektoru gəlib deyənməz ki, mən savad verirəm. Təhsil verir və diplom verir, sonunda şəhadət verir ki, mən sənə 4 il təhsil vermişəm. Adam var, heç yeri qurtarmayıb, savadlıdır. Bəli. Adam oturmuşam, üstlərini üstdən danışır. Baxmışam ki, savad deyil, sadəcə təhsili var. Universitet təhsil verir. Yəni Və peşəyə yönəldir. Təlim, tərbiyə və təhsil mərkəzi deyil məktəb. Yalnız 11 il çox deyil. O dediyiniz vərdiş. Mən düşünürəm ki, yox. O təhsil davamlı olmalıdır da. Yəni əsas bunun qayəsində məktəb səni götürür, sənə öyrənmək vərdişlərini verir və öyrədir. Davam eləyir. Demək ki, tollayıram. Demək 4-cü sinifə atın getsin. Amma əslində qalsın bir şey versiniz, icbari təhsil neçə sinifdir? 9-a. Bəs bitdi. 10-11 nədir? Demək olar pullu təhsildir. Kimsə var ki, gəlsin desin ki, mən 11-i pul soxuluram. Bu vəzifə formada pul verir təhsilə. Ya müəllim yanında, ya özəl məktəbə qoyur, ya hansısa bir, ya kurslara qoyur, pul ödəyir 10-11 təhsilinə. Daha çox ha. Adam bala aşağıdan oxudur. Mən ona razı deyiləm. Amma yuxarılarda əlavə olaraq maliyyə xərcləyirsən təhsilinə. Çünki təhsil bahalıdır. Dünya hər yerdə təhsil bahalıdır. Çünki sənə bilik verir. İnsanda ən böyük xəzinəsi onun bilik olması. Hələ bizdə yaxşı dövlət məktəblərimiz var, təhsil pulsuzdur və məcburi. Belə olmalı, dövlətin heç vaxt icbari təhsil məsələsi bitməyəcək. Dövlət bunu həmişə özünə götürəcək. Dövlət həmin yük deyil bu. Yəni bir çox ölkələrə baxan bizimlə müqayisə əlbəttə bizdə bu çox müsbət bir haldır. Təbii də bu haldır. Vüqar İskəndarov küsəndə özündən neyinir? Nəyə yüklənir? Yox, özündən küsəndir. Özümdən küsmürəm. Nə kişi küsməz? Elə bir şey olmaz. Nişanlı qızlar küsər. Zümrüd xanım. Kişi inci deyin onda. Mənə dəri küsmə sözü. Yaxşılıq edirsiniz, yaxşılığa pisliyi görürsünüz. Və yaxud hər gündür. Hər saniyə. Və bunları görəndə ən azından insan bir balaca qapanır. İncir deyin də. Yaxşı, olsun incir. Küsməyə xanımana deyərsiniz. Yaxşı, kişi küsməz. İncidiz özünüzdən. Vüqar İskəndarov içində olan, Vüqar İskəndarovdan küstü. O zaman çarəni, motivasiyanı harı tapırsınız? Siz Vüqar İskəndarovu tanımırsınız, onun üçün bu sual verirsiniz. Məncə siz məni çoxdan tanıyırdınız. Vüqar İskəndarov artıq o məsələlərdən çoxdan peyvənd olunub. Peyvənd olunub. Artıq mənə immunitetim düzəlib o mənada. Niyə? Çünki mən kifayə yox. Niyə? Ciddi alıram. Əksinə bu bir faciədir. Amma reallıqlardır da. Yəni mən Vüqar olaraq bunlardan vurula gəldim, nişim, sözünü tapdım. O söz digərlər ki, mənim də həyatıma təsirini göstərdi və mən özümdə onunla bağlı bir qalaq sözlərim var. Kitab yazmaq olar, dillə niyə yazmırsa, yazmıram. Nə biz öldürmürsə, biz daha güclü eləyir. Bir ölməyək. Öldük, 3-dən sonra gülümsəyirlər, 7-dən sonra gülürlər, 40-dan sonra həyatdan davam edirlər, bir nəsə toyda oynayırlar. Təbiidir, belə də olacaq. Bir ölmə, ölünə qədər başın nə gəlsə, sən gücləndirməlidir. Həyat Universitetində oxumaq lazımdır. Mən uzun illərdir Həyat Universitetində oxuyuram və həyat mənə bunu başa salıb ki, yetimə deyir ki, pis yeyəsən, deyir, çörək verənə. Mən o birinci mənfi misal üçün başa düşürdüm. Mən böyünü açıqlama verirəm ki, o mənfi deyil. Yetim bə kimə pis yeyəsin, çünki onu çörək verəni tanıyır. Elə onun evinə girir, çıxır. Elə oğlu da oradan eləyəcək, elə onun qızına baxacaq. Çünki heç kim onu saymıram, itələyir onu. Amma deyir, git buradan, yanımıza dayanma. Kim ona çörək verirsə, kim ona yağ çəkirsə, elə ondan başlayacaq. Bəs niyə yaxşılıq eləməyi tərgizər? Yox, əksinə, insan o vaxt dəyərli olur ki, qiymətsiz olur ki, yaxşılıqdan həzz alır. İnsan o vaxt dəyərsiz və vicdansızdır ki, pislikdən həzz alır, manyakdır. O xəstəlikdir. Sonra o hətta Hannibal da ola bilər, adam yeyə bilər. Rahat şəkildə. İnsan pislikdən həzz aldıqca vampirləşər. Vampir olmayaq, əsas odur. Yaxşılıqdan həzz alaq. Özdə yaxşılığı da minnət qoymadan Allahın bir parçası. Allah deyirlər, birdən insanlar Allah haqqında bunu məlumatlar verirlər ona. Allahın sən heç nəyə ehtiyacı yoxdur. Hər şey. Yəni, adam var, gedir imtihana, dilənçə pul verir və göyə də baxır, deyir ki, verdim ayağım, imtihanım yaxşı olsun. Yola çıxır, haraca pul verir, ora çatdırır ev fikrində. Beynini ora çatdırır, yolum açıq olsun deyir. Yəni, yolum aç, verdim ha. Yerdəki rüşvət yıxana verdim, elə bir ki, o çatdırandır. Yolunu açmaq istəyir özünün, yolunu açıq eləmək istəyir, ona verməklə rahat tapmaq istəyir ki, mən bunun üçün haqq verdim.
Ola heç nəyə ehtiyac yoxdur. Günəş təsəvvür edin çıxır. Günəş çıxır hər gün, düzdürmü? Səhər açılır, gözümüz işıqlanır da. Təsəvvür elə, kimlərsə Bakının bir yerində, bir metro yanında 3 nəfərin başını gün vurdu və o günə şikayət elədilər. Və günə bir küfür elədilər. Sabah gün olub, gün çıxsan desin ki, ora çıxmayacam. Yox, yox, o dünə mənə söymüşlər orada. Oradan ki, saxlasın, elə olmayacaq. Yenə sevincini verir, yenə oksijeni verib karbon qaytarırıq. Allah onu saxlayır mı? Onu ateistə də saxlayır mı? Ateistsən deyən sən saxlayacam. Ona mənfəs vermə, oksijen vermə. O tərəf saxla. Yox. Allah sevgisini verir. İnsan onun bir parçası olaraq Nəsim nə deyirdi? İnsan pisliyə görə özə pisə dönürsə, demək o artıq vampirləşir. İnsan nə qədər pisliyi görsə də, yenə də özünü yaxşılığı tərbiyə eləməlidir. Qəşəng sözlər, bilirəm, pafos görünür. Çox pafos görünür. Mən belə mələksə görkəminə gəlib düşürəm bunu deməklə, onu demək istəmirəm, inanın. Amma mən səmimi sözümdür, inanın, vicdanım haqqı səmimi sözümdür ki, mən onu düşünmürəm ki, bunu xoş söz üçün deyirəm. İnsanın iki əsas missiyası var. Ümumiyyət insanın. Çox sadə, bir qərzəşdirməyək. Biri çoxalmaqdır, biri də töhfəli olmaqdır. Sən bir insansansa, kaç trilyard insan gəlib gedib, 140 min ildir, 150 min ildir. Yəni, dünyanın yaşını demirəm, milyon illər. Sən kimsən ki, bir zərrə də deyilsən də, planetə baxırıq, bizim yer planetində, balacalar, axı da zərrəyə dönür, yoxa çıxır kainatda. Hələ onun içində bu qədər ego iddiamız var da və insan olaraq sən töhfəli deyilsənsə və deyirsən ki, mən də varam və sən töhfən yoxdursa, sən bu dünyanın heç vecinə deyilsən. Narahat olma. Dünya sənin kimləri, mənim kimləri, aparıb gətirib gedib. Dünya həmin dünyadır. Elə qoca dünyadır. Öz qocalığını da sürür, müdürlüyünü saxlayır. Sən əgər qiymətli olmaq istəsənsə, töhfəli olmalısın. Yoxsa sənin kimlər gəlib gedib, heç dünyanın eyninə də deyilsən, varsan, yoxsan. Sən özün kim istsən, say. Razı. İki yazı missiyamız var. Çoxalmalıyıq, özündən sonra. Qoymalısan, özündən sonra. Mütləq iz qoymalısan. İkinci, töhfəli olmalısan. Töhfən olmalı. Yoxsa bir mənəm, toxam, yaxşıyam, özüməm, ailəmdir, uşaqlarımdır, divar tikdiyim için oturdum, mənə yaxşıdır, o adını da deyirəm. Nəinki bir divar, 10 dənə divar tikirəm. Mən təşəkkür edirəm Vüqar müəllim. Vüqar müəllimlə bu günləri çox səmimi bir söhbət elədik. Onu deyim ki, uzun illər birbirimizi tanıyırıq, amma mən həqiqətən bu yöndən tanımamışdım. Yəni, bəlkə çox az millət vəkilimiz var ki, bütün mövzularda həmin adamla danışa bilirsən. Vüqar müəllim, yəni çox sağ olun. Həqiqətən siz jurnalistlərin dostu hər zaman deyirik. Yəni necə deyim, hər zaman bütün suallarımıza cavab verirsiniz, bütün mövzularda. Yəni mən bunu bilirdim, amma bəzi şeylər var ki, onları bilmirdim. Onları da bu gün öyrəndim. Vüqar müəllim, çox təşəkkür edirəm. Siz danışdırdınız, sağ olun. Hə, sağ olun. Həcibə jurnalistimiz kimi, sağ olun Zümrüt xanım. Çox sağ olun, siz sağ olun və düşünürəm ki, Vüqar müəllim, sizin bizim bu verilişi izləyən, inanın ki, tamamilə bir başqa yöndən həyata baxacaq. Ona görə ki, mən hazırda artıq bəzi yönlərimi dəyişdirməyə çalışacağam. Güvəndəsən layihəsinin qonağı deputat Vüqar İskəndərov idi. Bu həftəyə də çatdıracaqlarımız bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.